Masallı rayonunun Sərçuvar kəndində yük maşını ilə minik maşını toqquşub, hadisə nəticəsində polis əməkdaşı dünyasını dəyişib. Belə ki, Lənkəran rayonu Girdəni kənd sakini 67 yaşlı Kamal Fətullayevin idarə etdiyi KAMAZ markalı qoşqulu yük avtomobili, Bakı şəhər Sabunçu rayonu sakini polis leytenantı 33 yaşlı Mehdi Əhmədovun idarə etdiyi minik avtomobili hərəkətdə olarkən qəfildən idarə etməni itirərək arxadan yük avtomobilinin qoşqusu ilə toqquşub. Toqquşma nəticəsində minik avtomobilinin sürücüsü Mehdi Əhmədov ağır bədən xəsarətləri alaraq Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Mehdi Əhmədov xəstəxanada dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.